Qazı, işığı, dövlət suyu. Axtarırdısa, həmin bu ev satışa çıxdı, dəyərli izləyicilərimiz. Evin yerləşmə yeri Binə 218 nömrəli məktəbin düz arxasında. Evdə ev yaşayışlı evdir. Evdə isitmə sistemi, kombi sistemidir, kombi qalır həyətinə. Rahatlıqla maşın daxil ola bilir. Podvalına giriş. Kombini göstərim sizə. Ev gördüyünüz kimi bax bu evin kombisi. Girək evin içi ilə də sizi tanış edeyim. Ev 3 otaqlı, dəhliz sistemli evdir. Dəyərli izləyicilərimiz. Girdik dəhlizdir. Aboy, sulu aboy vurublar girişə. Bu qonaq otağı. Əşyalar qalmayacaq. Əşyalar sizin içində, yəni mətbəx mebeli o yer sözsüz qalacaq. Beləliklə iki dənə yataq otağı. Bu bir yataq otağı. Və bu da bir yataq otağı, dəyərli izləyicilər. Evin qiyməti 58 min manata ev yəsi tərəfindən deyilir. Reallıq olsa danışıb endirim eləmək olar.